Qarda gözlənilən yaz-yay gürsulluq dövrünün proqnozlaşdırılması məqsədilə Böyük Qafqazın dağlıq ərazilərində qar ölçmə işləri davam etdirilir. Qar ölçmə işlərinin aparıldığı məntəqədə qar örtüyünün hündürlüyü bəzi yerlərdə 50-60 sm-ə çatır. Keçən isə bu rəqəm 25-35 sm aralığında olub. Mart ayının 9-undan başlayaraq bugünə kimi fasilələrlə ölkə ərazisində qeyri-sabit hava şəraiti müşahidə olunmaqdadır. Fasilələrlə qar yağır, dağlıq ərazilərdə duman müşahidə olunur. Hazırda biz Qəbələ rayonu ərazisindən axan Bumçayın hövzəsində qar ölçmə işlərimizi davam etdiririk. Bu ərazidə hazırda duman müşahidə olunur, eyni zamanda qar yağır. Hazırda qarın hündürlüyü 40 sm təşkil edir. Bəzi yerlərdə isə qarın hündürlüyü 50-60 sm arasında dəyişir. Yaxın 2 gün ərzində isə Bakıda və Abşeron yarımadasında hava şəraiti ötən günlərlə müqayisədə qismən mülayimləşəcək. Bölgələrdə də martın 22-si və 23-ündə yağıntının ötən günlərlə müqayisədə intensivliyi az olacaq. Martın 22-si və 23-ündə Bakıda və Abşeron yarımadasında hava şəraiti ötən günlərlə müqayisədə bir qədər mülayimləşəcək. Gün ərzində yağmursuz hava şəraiti gözlənilir. Lakin axşam saatlarında yarımadanın bəzi ərazilərində az yağıntılı olacağı ehtimal olunur. Sabah gündüz saatlerinde şimal-qərb küləyinin gücləneceği proqnozlaşdırılır. 23 ve 24-də isə mülayim cənub şərq küləyəcək. Havanın temperaturu 6-8 dereceden yüksək olmayacak. Eləcə də bölgələrdə yaxın günlər ərzində yağıntılı hava şəraiti davam edəcək. Bəzi yerlərdə sulu qar, qar yağacaq. Yaxın günlər ərzində Lənkəran-Astara bölgəsində, Masallıda, Yardımlıda fasilələrlə yağıntılı hava şəraitinin davam edəcəyi, dağlıq rayonlarda isə qar yağacağı gözlənilir. Düzdür, ötən günlərlə müqayisədə prosesin intensivliyi bir qədər azalsa da, amma yenə də yağıntılı hava şəraitini nəzərə alsaq, bölgənin çaylarında yüksək sululuq davam edəcək. Dağlıq və dağətəyi ərazilərdə yollar buz bağlayacaq. Rüstəm Mikayılzadə, Halidə Fərhadqızı, ASTV Xəbər.